Heydər Əliyev, Azərbaycanın böyük oğlu, tarix yazan lideri, xalqımızın əbədi qəhrəmanı. Xalqımızın ümidi, dövlətimizin dayaq nöqtəsi, müstəqilliyimizin memarı olan ulu öndərimiz. Əziz tədbir iştirakçıları, hörmətli müəllimlər və dəyərli şagirdlər. Bugün müstəqil dövlətçiliyimizin memarı olmuş, Azərbaycanın şanlı tarixini, ruhunu, kimliyini öz şəxsiyyətində təcəssüm etdirən dahi şəxsiyyət, ümumilli lider Heydər Əliyevin doğum günüdür. 10 may tarixi təqvimdə sadəcə adi bir gün deyil, həm də Azərbaycanın taleyində dönüş nöqtəsi yaradan bir insanın, ulu öndərimizin dünyaya gəldiyi gündür. O, xalqın içindən doğan, xalqı üçün yaşayan, böyük bir sima, xalqı ilə döyünən bir ürək idi. Onun həyatı boyu göstərdiyi xidmətlər xalqımızın yaddaşında və qəlbində əbədi iz buraxmışdır. Heydər Əlirzaoğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olub. 1939-cu ildə Naxçıvan Pedaqoji Texnikumunu bitirdikdən sonra indiki Azərbaycan Dövlət Neft və Sənaye Universitetində Memarlıq fakültəsinə daxil olub. Lakin 2-ci Dünya müharibəsinin başlanması ona təhsilini başa çatdırmağa imkan verməyib. 1949-1950-ci illərdə SSR Dövlət Təhlükəsizliyi Komitəsinin, indiki Sankt-Peterburqdakı rəhbər kadrların hazırlığı məktəbində təhsil aldıqdan sonra 1950-ci ildə Azərbaycan SSR Dövlət Təhlükəsizliyi Komitəsində bölmə rəisi təyin edilib. 1957-ci ildə indiki Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin qiyabi şöbəsini bitirib. 1958-ci ildə Azərbaycan SSR Dövlət Təhlükəsizliyi Komitəsinin əks kəşfiyyat şöbəsinin rəisi, 1964-cü ildə Dövlət Təhlükəsizliyi Komitəsinin sədr müavini təyin edilib. 1967-ci ildə Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədr vəzifəsinə təyin edilib və həmin ildə də ona general-mayor rütbəsi verilib. 1991-ci il sentyabrın 3-də Heydər Əliyev Naxçıvan Muxtar Respublikası Ali Sovetinin sədri və Azərbaycan Respublikası Ali Soveti sədrinin müavini olub. Heydər Əliyev 1992-ci il noyabrın 21-də Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilmiş təsis konfransında partiyanın sədri seçilib. 1993-cü il oktyabrın 3-də ümumxalq səsverməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. O 1998-ci il oktyabrın 11-də yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. 2003-cü il dekabrın 12-də ümummilli lider Heydər Əliyev vəfat edib və dekabrın 15-də Bakıda Fəxri Xiyabanda dəfn olunub. Gəlin, şagirdlərimizin ifasında ulu öndərə həsr olunmuş şeirlərdən ibarət kompozisiyaya qulaq asaq. Gəlişinlə qurtulubdur bu vətən, sən oldun bu xalqa ümid və güvən, sən oldun dar gündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdı hər yerdə bayrağımızı, yazdı tarixlərə ad sanımızı, tanıtdı dünyada varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər. Zəhməti ilə dirçəltdi yurdunu, gücləndirdi yenilməyən ordunu, ödəyibdir min rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi, vətən ucalsın, oğulları, düşmənləri dağlasın, analar gözünü sevinci ağlatsın, ulu bir sərkərdə, ulu bir öndər. Əlindən gələni xalqına etdi, ağ günə çıxarıb dünyadan getdi. Qoymadı desinlər, yolunuz bitdi, ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamçı qoydu, onun da bu yolu Heydər yoludur. Haqqa qovuşsa da xalqın düşünər, ulu bir sərkərdə, ulu bir öndər. İlahinin bəxş etdiyi nur olmusan bu millətə, lazım olan bir məqamda sarılmısan bu millətə. Bu milləti sevə-sevə vurulmusan bu millətə, əsr eşqin, məhəbbətin izahısan ulu öndər. Tarix olan, tarix yazan şir əsgərin, hər əsgərin, düşməninə kabus kimi dönməz igid ər əsgərin, gecə-gündüz ayıq-sayıq keşik çəkən hər əsgərin, öpüb sonra tuşladığı silahısan ulu öndər. Müzəffərdir, dəmir yumruq abidəsidir əmanətin. Bütün dünya gördü onun iradəsin, cəsarətin. Çox uğurla davam edir uzaq görən siyasətin. Sən bu xalqın rifahısan, ulu öndər.
Alan deyib vətənini oxşayan hər vətəndaşın, vətən dərdi, vətən yükü daşıyan hər vətəndaşın, dünyanın dörd tərəfində yaşayan hər vətəndaşın, dünənisən, bucunüsən, sabahsan, ulu öndər. Heydər Əliyev təkcə bir ad deyil. Onun həyatı Azərbaycanın hər səhifəsində yazılmış bir qəhrəmanlıq dastanıdır. O, taleyini Azərbaycan xalqının taleyi ilə birləşdirdi. O, zamanın çətin sınaqlarından qorxmadan keçərək xalqın azadlıq arzularını reallığa çevirdi. 10 may Heydər Əliyevin doğulduğu gündür. Amma onun ömrü sadəcə bir ömür deyildi. O, Azərbaycanın dünəni, bugünü və gələcəyi üçün açılan bir üfüq idi. Biz isə bugün bu üfüqün işığında yolumuza davam edirik. İndi isə Ulu Öndər Heydər Əliyevə həsr olunmuş duyğulu şeiri dinləmək üçün Rəhimli Xədicəni səhnəyə dəvət edək. Mən sən boyda ucalıqda dağ zirvəsi tanımıram. Uca dağın ucasısan, zirvələrin zirvəsisən. Sənin kimi tarixlərdə yaşayacaq yer əvəzi, göy əvəzi tanımıram. Mənim uca tariximdə zirvələrin əvəzsən. Tarix boyu ön cəbhədə səncərdəsən. Millətimin ürəyində nəsil cöyərəniç məhəbbətsən. Sən nağıla, əfsanəyə çevrilmiş bir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasan. Dastandasan, layladasan, nəğmədəsən, şeirdəsən. Alim bütün dünya sən əbədi prezidentsən. Prezidentin uca fəxri kürsüsündə əbədisən, dədək. Xalqım üçün əbədidir. Seçdiyin yol, qoyduğun yol, Dədə Heydər. Bugün bizim getdiyimiz əbədi yol həmin yolun davamıdır. Çarvan gedir öz yolu ilə, adı İlham çarvanıdır. Çarvan başı gen sinəli, uca boylu dağ cüssəli, uca adlı, uca soylu. O dağın alınmaz qalaların alasıdır. O keçilməz keçidlərdən keçəsdir. O Heydərin balasıdır, çarvan gedir öz yolu ilə. Çarvan başı yel qanadlı, çarvan başı İlham adlı. O bu yoldan dönməz qəti, oddan keçmiş, sudan keçmiş. Heydər adlı bir müdür için ağıl idraç dərsından sular içmiş. O bu yoldan dönməz qəti. Onun hər bir damarında atasının qanı axır. Heydər, Heydər qanı axır. Yahyazadə Ləmanın ifasında lirik və zərif Fəridə rəqsini birlikdə izləyək.
Heydər Əliyev xalqını sevən lider idi. Onun dili ilə danışan, onunla gülər, onunla ağlayan, xalqın dərdini öz dərdi bilən birliyidir. O, həm də dövlətçilik məşləmi yaratdı. Ədaləti, vicdanı, dürüstlüyü dövlət idarəçiliyinin təməl prinsipləri etdi. O, Azərbaycançılıq ideyasını qoruyub inkişaf etdirdi. Azərbaycanı parçalamaq istəyən qüvvələr qarşısında bir sipər oldu. O xalqını səfərbər etdi. Azərbaycanı dünyaya tanıtdı. Onun müstəqil yolunu möhkəmləndirdi. 10 may Heydər Əliyevin doğulduğu gündür. Amma onun ömrü sadəcə bir ömür değildi. O, Azərbaycanın dünəni, bugünü və gələcəyi üçün açılan bir üfüq idi. Bu gün biz vətənin hər qarış torpağında onun səsinin əks-sədasını eşidirik. Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Vətənimə, millətimə, xalqıma məhəbbət, müstəqil Azərbaycan dövlətinə, Azərbaycan Respublikasına hədsiz məhəbbət mənim həyatımın mənasıdır, məzmunudur. Mənim həyatımın məqsədi Azərbaycandır, Azərbaycan xalqıdır, Azərbaycan Respublikasıdır, Azərbaycan vətəndaşıdır. Demişəm və yenə deyirəm, həyatımın bundan sonraki hissəsini xalqıma bağışlamışam. Mən həyatımın mənasını xalqıma xidmətlə görürəm. Azərbaycan mənim həyatımın mənasıdır. Mən Azərbaycanın dövlətçiliyi və suverenliyi üçün həyatımı qurban verməyə hazıram. Bizim müstəqilliyimizin bu günü və gələcəyi Azərbaycan xalqının birliyindən, Azərbaycan xalqının həmrəyliyindən, Azərbaycan xalqının öz müstəqilliyini qorumaq əzmindən asılıdır. Xalqımız üçün qürur hissini yaradan, iftixar hissini verən odur ki, o artıq azad yaşayır, öz taleyinin sahibidir və Azərbaycan xalqının dünya haqları içərisində imzası var. Mən əminəm, inanıram ki, Azərbaycan müstəqilliyinin geniş yoluna çıxacaq. Azərbaycanın müstəqilliyi daima olacaq. Heç kəs, heç bir yolla bizim müstəqilliyimizi əlimizdən ala bilməyəcək. Səhnədə sinif qızlarının ifasında gürür dolu zəfər rəqsidir. İfa edirlər Yahyazadə Ləman, Mustafazadə Nuray, Məmmədova Fatimə, Rəhimli Xədicə, Əkbərova Aydan.
hekayəni dinləməyə dəvət edirik. 1923-cü il mayın 10-da qədim Azərbaycan torpaqları Naxçıvanda, keçmiş Puşkin küçəsində, dəmir yolçu Əlirza kişinin ailəsində mavi gözlü, sarışın bir oğlan uşağı dünyaya gəldi. İzzət ana və Əlirza kişi imanlı adamlar idilər. Buna görə də öz övladlarına müsəlman aləmində geniş yayılmış Heydər adını qoydular. Bu ad həm də İzzət ananın erkən yaşda vəfat etdiyi qardaşının adı idi. Bu vaxt hələ heç kəs bilmirdi ki, bu körpə 20-ci əsrin dahi şəxsiyyətlərindən, dünya siyasətinin nəhənglərindən biri olacaq. Heydər 20-ci əsrin ikinci yarısı Azərbaycan xalqına Ulu Tanrının bəxş etdiyi ən böyük ərmağan idi. 20-ci əsrin əvvəllərində erməni vandallarının törətdiyi vəhşiliklər bu ailədən də yan ötməmişdi. Heydər Əliyevin bacısı Şəfiqə xanım Əliyeva Mənim Anam kitabında bunu çox təsirli şəkildə ifadə edir. Ermənilərin Zəngəzur torpaqlarına olan təcavüzü anamın ömür kitabında, gənclik xatirələrinin ən acı səhifələrindəndir. Öz torpağından didərgin düşənlər Naxçıvanın ətrafında olan kəndlərdə məskunlaşırlar. Atam Əli Rıza və anam İzzət xanım Naxçıvana gedirlər. Lakin anamın çəkdiyi müsibətdən ən dəhşətlisi Cömərtdən qaçarkən qarşılaşdığı mənzərə olur. Çox sevdiyi 23 yaşlı qardaşı Heydərin ölümü onu sarsıdır. Anam düz 15 il öz bacı qardaşının sağ olub olmamasından xəbər tuta bilməyib. Anamla atam Naxçıvanda məşhurlaşdıqdan sonra 3 qardaşım, mən və bacım dünyaya gəldik. Həyatı dərk edəndən anamın gözlərində kədər görmüşəm. Atam dəmir yolçu idi. Səhər tezdən gedib, gecə saata gələrdi. Öz halal qazancını qazanardı. Heç vaxt qoymazdı ki, biz ac qalaq. Heydər belə bir mühitdə ata, ana, bacı, qardaş nəvazişi ilə böyüyürdü. İzzət ana narçan qardaşının nəfrini Heydərdən alırdı. Heydər uşaqlığından bir kər yaşlılarından fərqlənirdi. Hələ kişi yaşlarından onu özlərinə rəhbər bilirdilər. Bir vaxtlar müəllim olmaq istəyirdi. Naxçıvan Pedaqoji Texnikumuna da elə bu məqsədlə daxil olmuşdu. 1938-1939-cu illərdə buranın tələbəsi olan Heydər Əliyev özünə çoxlu dostlar qazanmışdı. Sonralar buradakı müəllimlərin simasında müəllimlik peşəsi haqqında belə söyləmişdir. Müəllimlik çox şöhrətli bir peşədir. Həqiqi müəllim olmaq doğrudan da cəmiyyət üçün çox qiymətlidir. Texnikumu bitirdikdən sonra Heydər Əliyev Bakıda məşhur olan Sənaye İnstitutunun Memarlıq Fakültəsinə daxil olur. Ancaq 2-ci Dünya müharibəsi başlayır və o təhsilini yarımçıq qoymaq məcburiyyətində qalır. 1942-ci ildə Naxçıvana çağırılır və bir müddət Sovet Nazirliyində şöbə müdiri olaraq işə başlayır. Arzusu memarlıq olan Heydər Əliyev bir daha memarlıq işi ilə məşğul ola bilmədi. Ancaq öz ölkəsinin baş memarı oldu. 1944-cü ildə Dövlət Təhlükəsizlik Komitəsində çalışmağa başladı. Sovet dövlətinin zəhmli və sərt strukturları altında işləmək elə də asan deyildi. Sərt və amansız müharibə şəraiti, müharibədən sonra tüğyan edən Stalin repressiyasının yeni dalğası Cəng Çekistin həyatının ən ağır səhifələri idi. Lakin o cəsur və prinsipal olması nəticəsində bu maneələri uğurla dəf edir, xalqının övladlarını qorumağa çalışırdı. 1949-1950-ci ildə Leningradda Dövlət Təhlükəsizlik Komitəsində ali təhsil alır. Bu təhsilini bitirdikdən sonra Bakıda baş leytenant vəzifəsində işləməyə başlayır. Heydər Əliyev gənclik illərindən vətənə sədaqətlə xidmət etmişdir. Onun rəhbərliyi dövründə Azərbaycan mədəniyyəti, iqtisadiyyatı, təhsili sürətlə inkişaf etmişdir. 1993-cü ildə xalqın tələbi ilə hakimiyyətə qayıdan Heydər Əliyev Azərbaycan xalqını səfərbər etdi və Azərbaycana qarşı olan qüvvələrin önündə siper olaraq ölkəmizin parçalanmasının qarşısını aldı, sabitliyi bərpa etdi. Heydər Əliyev Azərbaycanı bütün dünyaya tanıdaraq onun müstəqillik yolunu möhkəmləndirdi. Öz dərin siyasi təcrübəsi və strateji düşüncəsi ilə dünyada tanınan bir şəxsiyyətə çevrildi. Onun liderliyi beynəlxalq səviyyədə Azərbaycanı güclü və hörmətli bir dövlət olaraq tanıtdı. Ulu öndərimiz dünyanın siyasi arenasında yüksək hörmətə layiq bir lider kimi qiymətləndirirdi. Məhz onun rəhbərliyi altında Azərbaycan yalnız regional deyil, qlobal miqyasında söz sahibinə çevrildi. Dünyada hər kəs Heydər Əliyev yalnız bir lider kimi deyil, həm də millətin gələcəyinə yön verən bir strateg, müdrik şəxsiyyət kimi tanıyır və hörmət edir.
Heydər Əliyev haqqında deyilmiş fikirlər, onun Azərbaycan tarixində necə əvəz olunmaz bir şəxsiyyət, böyük lider olduğunu bir daha sübut edir. Həmin fikirlərə birlikdə nəzər salaq. SSRİ-nin keçmiş prezidenti Mikhail Gorbaçov, Heydər Əliyev tarixən müstəsna şəxsiyyət olmuşdur. Onun rəhbərliyi altında Azərbaycan bir çox çətin dövrlərdən keçdi və inkişafını davam etdirdi. Heydər Əliyev öz xalqının rifahını düşünən bir lider idi. ABŞ-nin keçmiş prezidenti Bill Clinton, Heydər Əliyev böyük bir lider və strateg idi. Onun bölgə və dünya siyasətindəki rolu böyükdür. Onun idarəçiliyi altında Azərbaycan daha sabit və güclü ölkə halına gəldi. Rusiya Federasiyasının prezidenti Vladimir Putin, Heydər Əliyev Azərbaycan üçün əvəzsiz bir lider olmuşdur. Onun prezidentliyi sayəsində Azərbaycan çətin dövrlərdən çıxaraq inkişaf yoluna öz qədəmlərini qoymuşdur. O həm də Rusiyanın yaxşı dostu idi. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, atam Heydər Əliyev Azərbaycanın inkişafını və müstəqilliyin qorunması üçün böyük töhfələr vermişdir. Onun prinsipləri və tövsiyələri indi də bizim təşkilatımızın altındadır. Kipr Türk Respublikasının sabiq prezidenti Rauf Denktaş, Heydər Əliyev hər zaman öz xalqına qarşı rəqsiz sevgi göstərərək xalqına xidmət etməyə böyük həvəs göstərirdi. Rusiya Federasiyasının keçmiş prezidenti Boris Yeltsin, Heydər Əliyev böyük dövlət xadimi və strateg idi. O, həm xaricdə, həm də daxildə ölkəsinin maraqlarını qətiyyətlə müdafiə edirdi. Gerhard Schröder, Almaniyanın keçmiş kansleri. Heydər Əliyev böyük bir dövlət xadimi olaraq həm Azərbaycan xalqına, həm də dünya siyasətinə böyük təsir göstərdi. Onun dövründə Azərbaycan öz mövqeyini gücləndirərək dünya xəritəsində yerini tapdı. Avrupa'nın iktisadi Prezidentinin baş şahidi Korfandan demiştir. Heydər Əliyev təkcə öz xalqının lideri deyil, bütün dünyada lider oldu. Birləşmiş Krallığın keçmiş baş naziri Heydər Əliyev Azərbaycanın müstəqil bir dövlət olaraq dünya siyasətində öz mövqeyini tapması üçün öz liderliyini ortaya qoydu. Onun liderlik dövrü Azərbaycan üçün bir dönüş nöqtəsidir. Azərbaycanın klassik rəqslərindən olan Uzundərə rəqsini Həsən və Aydının ifasında izləyək.
9 may Böyük Vətən müharibəsində faşizm üzərində qələbə günü kimi qeyd olunur. Azərbaycan oğulları bu böyük qələbənin qazanılmasında misilsiz qəhrəmanlıq göstərmişdir. Heydər Əliyev isə daim bu qəhrəmanlara yüksək ehtiram nümayiş etdirmişdir. O, xalqın qəhrəmanlıq tarixini hər zaman uca tuturdu. Çünki bilirdi ki, gələcək nəsillər bu şərəfli tarixi bilməli, onu qürurla yaşatmalıdır. Gəlin, indi də şagirdlərimizin ifasında Heydər Əliyevin vətənpərvər ruhunu əks etdirir. Müəllim dedi ki, Heydər Əliyev Azərbaycan mövzusunda təqdimat hazırlamalıyam. Qırmızı hərflərlə başlıq yazmışam. Mən də onun uşaqları necə sevdiyini yazmaq istəyirəm. O hər zaman deyirdi ki, xalqın xoşbəxtliyi uşaqların xoşbəxtliyidir. Afərin sizə, düz yanaşırsınız. Onun üçün xalqın rifahı hər şeydən vacib idi. Layihə hazırlayırsınız. Gəlin sizə bir xatirə danışım. Hə, baba, yaxşı oldu. Mən müəllim işləyəndə Moskovaya getmişdim bir təlim üçün. Heydər Əliyev o zaman SSR-nin rəhbərliyində idi. Amma hər zaman Azərbaycan deyəndə onun səsində xüsusi bir qürur hissi olur. O Moskvada işləyir. Bəli, mənim balam, işləyir. Amma heç vaxt xalqını unutmamışdı. Həmişə çalışırdı ki, Azərbaycanlıların haqqı tapdalanmasın. Mənim yadımdadır. 93-cü ildə ölkə qarışıq idi. Amma o gəldi, millətimiz rahat nəfəs aldı. Təhlükəni gözalara hakimiyyətə gəldi. Əgər onun uzaq görənliyi olmasaydı, biz belə bir rahat oturmazdıq. Mən bunları da layihə yazıb, Heydər Əliyev çətin zamanlarda xalqı qorurdu. Mütləq yaz və onun bir millət, iki dövlət sözlərini əlavə et. Türkiyə və Azərbaycan arasında o qardaşlığını unutma. Mən bir dənə ürək keçəcəm. Ortasına Azərbaycan bayrağını qoyacağam. Gözəl fikirdir. Siz bunu etdikcə onun ruhu şad olur. Heydər Əliyev istəyirdi ki, gənclər onun tarixini bilsin, vətəni sevsin. Baba, sən deyirdin onu Moskvada görmüsən. Doğrudan tanıyırsan? Tanıyırdım qızım. Mən 1978-ci ildə Moskovada müəllimlərin ixtisas artırma kursunda idim. Bizi bir təlimdə Azərbaycanlıların nümayəndə heyəti ilə görüşə aparmışdılar. Heydər Əliyev də oradaydı. Hamı ondan ehtiyat edirdi. Çünki SSR rəhbərliyində olan yeganə Azərbaycanlı o idi. Sən onunla danışdın? Bir neçə şərtlə. O məni görəndə demişdi ki, müəllimlik çox şərəfli bir peşədir. Siz gələcəyinizi formalaşdırırsınız. Mən o sözləri heç vaxt yadımdan çıxartmadım və dərslərə başqa cür baxmağa başladım. Elmli də onun arzusunun nəticəsidir. Biz övladlarımızı təhsilli və vətənpərvər böyütməyə çalışırıq. Və o zamanlar onun bir sözü vardı. Azərbaycanlı olmaqda fəxr edin. O söz bu gün də aktuallığını qoruyur. Ay bala, bu kişi bu xalq üçün çox şey etdi. Mən onun çıxışlarını eşidəndə millətin ürəyinin döyüntülərini hiss edirdim. Baba, sən sözləri mənə yazdır. Mən bunları layihədə deyəcəm. Afərin qızım, layihəni təqdim edəndə bir şeyi yaddan çıxartma. Bu sadəcə dərs üçün deyil, gələcəyimiz üçün də önəmli bir işdir. Biz müstəqil Azərbaycan dövlətini dönməz və əbəd etmək üçün yaşamalıyıq. Bu onun vəsiyyəti idi. Heydər Əliyev Azərbaycanın qurucusu, gənclərin ümididir. Heydər Əliyevin yaratdığı gözəlliyi, qurduğu həyatın, bəxş etdiyi sabitliyi rəmzidir. Bugün hər cür, hər çiçək ulu önlərindən pərdəsini açılır. Heydər Əliyevin doğum günü münasibəti ilə keçirilən Gül bayramının ab-havasını rəqsə gətirən qızlarımızı qarşılaya Gül rəqsi təqdim ifa edirlər. Yahyazadə Ləman, Əkbərova Aydan, Ədilova Aydan, Mustafazadə Nuray, Məmmədova Fatimə. Buyurun.
prezident. O atasının güçlü dövlət, xoşbəxt xalq fikrini reallığa çevirən liderdir. Bugünkü qalib və qüdrətli Azərbaycan Heydər Əliyevin ideyaları ilə İlham Əliyevin əməllərinin vəhdətidir. Biz isə bu vətənin övladları olaraq fəxr edirik ki, belə liderlərin yolunda addımlayırıq. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik, inanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox, Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilmədik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilmədik. Təsəvvür edə bilmədik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetir. Şuşanı azad et. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni reçələcək. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Azərbaycanın hər daşında, hər çiçəyində, hər bayrağında Heydər Əliyevin əllərinin izi var. Biz bugün gürurla, böyük iftixarla deyirik. Heydər Əliyev xalqın qəlbində hər zaman yaşayır. Biz gənc nəslin nümayəndələri olaraq söz veririk. Onun ideyalarına sadiq qalacağıq. Azərbaycanı daha da ucaldacağı, onun bizə miras qoyduğu azadlığı, sabitliyi və inkişafı qoruyub saxlayacağı. Onun işıqlı yolunda birləşərək böyük Azərbaycanın parlaq gələcəyini birlikdə quracağıq. Özünün dediyi kimi, Azərbaycan dünyaya günəş kimi doğacaq. Biz bugün parlaq günəşin işığında qürurla irəliləyirik. Ruhun şad olsun ulu öndər. Azərbaycan sənin əsərindir. Azərbaycan var olduqca sən də varsan. Diqqətiniz üçün minnətdarıq.